Koç. Maraq dairənizdə olan işə nə qədər tez başlasanız, bir o qədər yaxşı nəticələrə nail ola bilərsiniz. Qətiyyətli və əzmkar olun. Yaxın ətrafınızdakı insanlar uğurlarınızı görəcəklər. Yeni müttəfiq və ya tərəfdaş qazana bilərsiniz. Qohumlarla çoxdankı anlaşılmazlıqlardan birinə son qoymaq, sevdiyiniz insanla münasibətlərdəki sərinliyi aradan qaldırmaq imkanları var gün məşğul keçəcək. Gözlədiyinizdən daha çox iş olacaq və çətin ki, əvvəllər qurduğunuz planlara sadiq qala biləsiniz. İşdə kiçik anlaşılmazlıqlar, həmkarlar və ya rəhbərliklə mübahisələr mümkündür. Bununla belə, bütün mübahisələr tezliklə aradan qaldırılacaq və bir çox cəhətdən bu sizin sayənizdə olacaq. Günün başlanğıcı kifayət qədər məşğul olacaq. Bu zaman mübahisələrin qarşısını almaq mümkün deyil və çox vaxt xırda şeylər üzərində münaqişələr yaranacaqlar. Xırda hadisələrə həm şəkindən qat-qat kəskin reaksiya verəcəksiniz. Qısa bir fasilə verməyə dəyər. Bu, sizə müsbət yöndə köklənməyə, yeni fürsətləri görməyə kömək edəcək. Həyati vacib məsələlərdə hisslərinizi və düşüncələrinizi ifadə etməkdə özünüzü daha rahat hiss edəcəksiniz. İddialı olmanız, gözlənilməz addımlar ata biləcəyiniz deməkdir. Ətrafınızdakı insanlara cəlb edici görünə biləcəyiniz bir gündəsiniz. Biriniz yeni sərgüzəştlərə qarışmaq istəyir, digər hissəsi isə bir az dincəlməyin vaxtı olduğunu bilir. Ən yaxşı nəticələr üçün moderatorluğu hədəfləyin. Əgər özünüzü fasilələrdən məhrum edirsinizsə, düşünün ki, canınız yanmış ola bilər və sağlam qaçışlar axtarmağın vaxtıdır. Enerjinizdən istədiyiniz kimi faydalanacaqsınız, problemlərin və çətinliklərin tədricən arxada qala biləcəyi gündür. Evdə hər şey rahat olmayacaq, amma hətta burada da siz qayğı göstərdiyiniz insanlarla yaxşı münasibətlər saxlamaq üçün bir yol tapacaqsınız. Gözlənilməz mənbələrdən kiçik pul gəliri ehtimalı var, səhhətinizə fikir verin. Sağlamlıqda problemlər riski var, uzun müddət sükan arxasında olmayın. Ağır fiziki işdən imtina edin. Buğa. Yeni tanışlıqlar asanlıqla yaranır. Maraqlı insanlarla tanış ola bilərsiniz. Yaşamınızda önəmli rol oynaya biləcək yeni təmas formalaşa bilər. Sevdiyiniz, rəğbət bəslədiyiniz insanları xoş xəbərlərlə sevindirin. Bugün ünsiyyət üçün xüsusilə əlverişli olacaq. Xoş tanışlıqlar mümkündür. Yeni dostlar tapmağınız və ya dəstəyi çox sizə faydalı olan insanlarla görüşməyiniz mümkündür. Peşəkar fikir ayrılıqları keçmişdə qalacaq. Həmkarlarla və rəhbərliklə anlaşma çox asanlaşacaq. Ən yaxşı nəticələr əldə etmək üçün hər şeyi yüngül saxlayın və səhv gedən xırda şeylərə diqqət yetirməkdənsə əylənməyi hədəfləyin. İstirahət etmək istəyiniz əməkdaşlığa ehtiyacınız və ya sosial çağırışlarınızla rəqabət apara bilər və əhvalınız yol boyu dəyişə bilər. Özünüzə və hərəkətlərinizə qarşı mehriban olun. Bugün həyat daha hamarlaşa bilər. Məsuliyyət və müstəqilliyin yaradıcı yollarla birləşdirilməsi ideyaları təbii olaraq ağlınıza gəlir. Gün sakit və uğurlu olacaq. Köhnə işləri tamamlamaq və tamamilə yeni bir iş götürmək üçün uyğun gəlir. Mürəkkəb problemlərin həllinin öhdəsindən necə gələcəyinizi, uzun müddətli məqsədlərə necə çatacağınızı başa düşəcəksiniz. Bir çoxları əvvəllər qazandıqları təcrübə və biliklərdən faydalanacaqlar. Onların sayəsində bürcün nümayəndələri səhv etməyəcəklər, səyahətlər yaxşı olacaq. Dostlarınız və ya digər yaxınlarınız sizi müşayiət edərsə, xüsusilə xoş olacaq. Mənzərənin dəyişməsi bürcün bir çox nümayəndələrini ruhlandıracaq, onlara özlərini daha şən və enerjili hiss etməyə kömək edəcək, bugün yenilikləri üzərinə götürən buğalar işlərində nəzərə çarpacaq uğurlar qazanacaqlar. Bürcün nümayəndələri necə davranacaqlarını tez anlayacaqlar, çox şey yaxşı nəticələnəcək. Özünüzü son dərəcə şanslı hiss edəcək və problemlərin öhdəsindən gələcəksiniz. Negativlərin tədricən geridə qala biləcəyi bir dövrə girirsiniz. Nə qədər ki, siz idarə olunan və planlısınız, hər şeyin istədiyiniz kimi çıxması ehtimalı var. Əgər başa düşülən addımlar atsanız, iki tərəfli münasibətlərdə heç bir probleminiz olmayacaq. Yaxşı inkişaflarla qarşılaşa biləcəyiniz bir gündəsiniz. Maliyyə durumu yaxşı deyil. Nəzərdə tutulmamış xərclər, itkilər ola bilər. Borc aldığınız insanlar pullarını istəyirlər. Köhnə borcları qaytarın.
yaşlı qohumlarla problemlər ola bilər. Onlar ideyalarınızı dəstəkləmir, sizi sərt tənqid edirlər. Əkizlər, pərişanlıq və təəssüf itkilər istisna deyil. Etibar etdiyiniz, güvəndiyiniz insanlar etimadınızı doğrultmayacaqlar. Olayların əlverişsiz inkişaf məcrası sizi planları sürəkli dəyişməyə, səbirsizliklə gözlədiyiniz görüşləri təxirə salmağa vadar edəcək. Ailədə mübahisə, yaşlılarla münaqişə riski var, faydalı fəaliyyətlərə diqqət yetirin, gün onlar üçün mükəmməldir. Çox şey edə biləcəksiniz, heç kimin gözləmədiyi yerdə uğur qazanacaqsınız. Fərqli insanlarla ünsiyyət qurmaq bacarığı faydalı olacaq. Dəstəyi sizə bir çox çətinliklərin öhdəsindən gəlməyə kömək edəcək müttəfiqlər tapacaqsınız. Gün yaxşı başlayacaq. Günün ilk yarısı yaxşı fürsətlər gətirəcək. Təbii ki, bu vacib qələbələri tez bir zamanda qazanacağınız anlamına gəlmir. Ancaq ulduzlar sizin tərəfinizdə olacaqlar, onların dəstəyi sayəsində əvvəllər baş tutmayan işlərin öhdəsindən gələcəksiniz. Maraqlı iş təklifləri də istisna deyil. Səlahiyyətli insanlarla aranızda problemlər yarana bilər. Daha başa düşülməli olduğunuz bir prosesdən keçirsiniz. Nə qədər ki, heç bir səhv etməsəniz, çox problem olmayacaq. Balanslı olmağa davam etməlisiniz, əhval ruhiyyənizə diqqət yetirin. Bugün bəzi xırda hadisələrə həddindən artıq sərt reaksiya verək, kiçik anlaşılmazlıqlara görə əsəbləşə bilərsiniz. Bir şey səhv getsə belə, təmkini və optimizmi qorumaq vacibdir. Məqsədləriniz və ambisiyalarınız sosial impulslar və diqqəti yayındıran amillərlə rəqabət aparır. Yaxşı olar ki, cavab axtarmağa tələsməyin və nəticəyə gəlmək üçün vaxt ayırın. Xoşbəxtlikdən gün irəlilədikcə həm maraqlı təcrübələrə olan ehtiyacınızı, həm də uzaqlaşmaq və cavanlaşmaq istəyinizi təmin etmək üçün asanlıqla unikal yollar tapırsınız. Bu, rahat bir səfər və ya perspektivinizi təzələyəcək yeni fəaliyyət demək ola bilər, iş və ya kommersiya fəaliyyəti ilə bağlı xoşa gəlməz xəbərlər alacaqsınız. Maliyyə və əmlak məsələlərini həll etmək, alış-verişə yollanmaq, anlaşma və ya sövdələşməni nəzərdən keçirmək məsləhət deyil. Ailədə bəzi xoş hadisələr, özünüz və yaxınlarınız üçün vacib olan xoş xəbərlər istisna edilmir. Xərçəng. Qeyri-standart qərarlar günüdür. Pozmaq istəmədiyiniz qayda yoxdur. Ehtiyatlı və məntiqli olun. Eksperimentlərə vaxt sərf edərək əsas məqsəddən yayınmayın. Günün başlanğıcı mürəkkəb məsələlər və ya mühüm danışıqlar üçün uyğun deyil. Məlum problemlərin həllinə diqqət yetirmək daha yaxşıdır, heç bir çətinlik olmayacaq. Yaxşı məsləhətləri həmkarlarınız və işgüzar maraqlarınız olan digər insanlar verəcəklər. Günün əvvəlində həyəcanlanmamağa çalışın. Bu, qətiyyən mənfi emosiyalara qapılmaq, ağlınıza gələni söyləmək və ağlınıza gələni etmək üçün uyğun vaxt deyil. Diqqət və uzaq görənlik daha faydalı olacaq. Onların sayəsində biznesdə yaxşı işlər görəcək, uzun müddətli məqsədlərə nail olacaqsınız. Bu zaman bir çoxları əvvəllər buraxdıqları səhvləri düzəltmək, başladıqları işləri başa çatdırmaq imkanı əldə edəcəklər. Xoş tanışlıqlar, romantik davamı olacaq görüşlər ehtimal olunur. Ətrafınızda baş verən hər şeyə diqqət yetirmək istəyəcəksiniz. Redaktələrdən istədiyiniz nəticəni əldə etmək şansınız var. Axşam saatlarında sizə meydan oxuya biləcək bəzi problemlər olsa da, yaxşı bilirsiniz ki, istədiyiniz müddətə onların öhdəsindən gələ bilərsiniz. Unutmamalısınız ki, tələbləri yerinə yetirməyi bacardığınız müddətcə hər şey istədiyiniz kimi ola bilər. Səhvlərdən dərs almalı olduğunuz gündür, zaman keçdikcə müsbət tendensiyaların təsiri artacaq. Bəzi xərçənglər yeni dostlar və müttəfiqlər tapacaqlar. Çox böyük həvəslə həyata keçirəcəyiniz planların ortaya çıxması mümkündür. Əslində, gün sizə zövq almağın yeni yollarını kəşf etmək üçün böyük imkanlar açır. Dostunuzla daha intim bir yerə çata bilərsiniz və ya münasibətə yeni perspektivdən baxmaq şansı əldə edə bilərsiniz. Köhnə incikliklərdən əl çəkməyə hazır olmaq əlaqənizi yaxşılaşdıra bilər. Günün sonunda özünüzü ifadə etmək daha asan olur. Özünü tərbiyə etməyə daha güclü ehtiyac olsa da, buna məhəl qoymamaq lazım olsa da, paylaşmaq, xəyal qurmaq və başqaları ilə əlaqə qurmaq vasitəsilə özünü ifadə etmək üçün yaxşı kanallar da var, şəxsi münasibətlərdə harmoniya hökm sürür. Yaxınlarınızla dil tapın, onların təlaş və ya sevinclərini bölüşün.
Yardıma ehtiyac duyan insana kömək edin. Maraqlı və sadə işlərlə məşğul olun. Yeni tanışlıqlar üçün əlverişli zamandır. Şir. İşgüzar təmaslar, danışıqlar, müqavilə və anlaşmalar, təşkilati məsələlərin həlli üçün əlverişli zamandır. İşlər və yerinə yetiriləsi tapşırıqlar, həllini gözləyən məsələlər çox olsalar da özünüzü itirməyin. Heç nəyi diqqətdən qaçırmayın, səhvlərə yol verməyin. Gəlirlər ola bilər. Günün əvvəlində diqqətinizi biznesə cəmləməkdə çətinlik çəkəcəksiniz. Bu zaman heç bir ciddi səbəb olmadan narahatlıqlar olacaq. Yaxınlıqda sizi dəstəkləməyi və ruhlandırmağı bacaran insanların olması yaxşıdır. Onlara sizi narahat edən şeyləri söyləyin və dərhal özünüzü daha yaxşı hiss edəcəksiniz. Günün başlanğıcı çətin ki, hər hansı mühüm hadisə gətirsin, ancaq uğurlu təsadüflərlə sizi sevindirəcək. Xoş sürprizlər, gözlənilməz hədiyələr mümkündür. Bəzi şirlərin tezliklə həyata keçirə biləcəkləri ideyalar olacaq. Əvvəllər yola getmədiyiniz insanlarla ünsiyyət qurmaq gözlənilmədən xoş olacaq. Gözlədiyinizdən daha çox işləriniz olacaq və haradan başlayacağınız dərhal bəlli olmayacaq. Ancaq yaxınlıqda həm əməldə, həm də məsləhətlərlə kömək etməyə hazır olan insanlar olacaq. Ən çətin işlərin öhdəsindən belə gələ bilərsiniz. Uğurunuzu intuisiyanıza borçlusunuz. Nəticələrinizə inamla, ətrafınızla müsbət qarşılıqlı əlaqədə irəliləyirsiniz. Bugün ətrafınızdakılarla paylaşacağınız çox şey var, dostlarınız sizi hər zaman yanlarında görmək istəyirlər. Səhhətinizə gəlincə, özünüzü pis hiss etdiyiniz zaman daha çox hərəkət edərək bədəninizi itələyirsiniz. Çox güman ki, onlar iş və ya maliyyə məsələlərinə aid olacaq. Normal səs-küydən və həyatın fəaliyyətindən qaçmaq və ya geri çəkilmək üçün real bir tendensiya olduğu üçün rutinlər qənaətbəxş ola bilər. Qəbul etdiyiniz qərarlar bugün bəzi məqamlarda səhv ola bilər. Bir tərəfdən bir mövzunu daha dərindən araşdırmaq və ya kimsə ilə daha çox yaxınlıq və qarşılıqlı əlaqə axtarmaq üçün güclü bir istəyiniz var, digər tərəfdən zihniniz yeni öyrənmə və təcrübələrlə bağlı narahatdır. Unutmayın ki, əgər siz öz gözləntilərinizə və hərəkətlərinizə nəzarət etməyə diqqət yetirsəniz, bu əsas münaqişə səbəbindən bugün yaranan hər hansı problemlər çox güman ki, tez həll olunacaq, çətin problemləri həll edəcək. Əvvəllər etmək mümkün olmayan işlərin öhdəsindən gələcəksiniz, yaxınlarınızla həmişə dil tapmaq olmur. Bir qədər kritik davranın, başqalarının nöqsan və zəifliklərini ifrat dərəcədə qabartmayın. Yaxınlarınızdan kimsə sizi tənqid edəndə aqressiv və sərt davranmayın. Qız. Qeyri-adi işlər və yeniliklər, qəfil məlumatlar zamanıdır. Uzaq səfər və ya səyahətə yollanmaq olar. Sonuç uğurludur. İşgüzar tərəfdaşlar fikir ayrılıqlarına son qoymaq, işdə rəhbərliklə münasibətləri normallaşdırmaq şansları var, günün başlanğıcı çətin ki, asan və qayğısız olsun. Bu zaman çox işiniz olacaq və bu gözlənilməz çətinliklər yarada bilər. Amma səbr edəcəksiniz və mütləq məqsədinizə çatacaqsınız. Cazibədarlığınız və başqalarına qarşı həqiqi marağınız münaqişələrin qarşısını almağa, əvvəllər başa düşmədiyiniz insanlarla ümumi dil tapmağa kömək edəcək. Gələcək hədəflərlə bağlı yeni inkişaflar gündəmə gələ bilər. Ümumiyyətlə istədiyinizə nail ola biləcəyiniz bir prosesdən keçirsiniz. Mürəkkəb vəziyyətlərdən bir az daha uzaq durmağa çalışın. Siz elə bir prosesdən keçirsiniz ki, hər şey tədricən istədiyinizə çevrilə bilər. Məqsədlərinizdən kənara çıxmamalısınız, bilik, bacarıq və təcrübənin artırılması üçün əlverişli zamandır. Gün işgüzar baxımdan uğurlu olacaq. Potensial tərəfdaşlar və müttəfiqlərlə görüşlər, ümumi planları müzakirə etmək üçün əlverişlidir. Fikirləriniz çoxlarının xoşuna gələcək. Hətta gözləmədiyiniz insanlar da onların həyata keçirilməsində iştirak etmək istəyəcəklər, xoş tanışlıqlar mümkündür. Onlar dostluq və ya romantik münasibətlərin başlanğıcını qoyacaq. Qarşılıqlı seçimlər masadadır və seçimlər çətindir, lakin qarşınıza çıxan hər hansı bir problemin öhdəsindən gələ bilmək münasibəti sizi irəli apara bilər. Xoşbəxtlikdən bugün siz biznesi macəra və öyrənmə ilə birləşdirməyin yeni və ağıllı yollarını asanlıqla tapa bilərsiniz. Yeni ideya və konsepsiyalara açıq olmaq işinizə və rutinlərinizə müsbət təsir göstərə bilər.
özünüzü necə aparmağınızdan və təşəbbüsü ələ almaq istəməyinizdən çox şey asılı olacaq. Buna rəğmən emosional olmayın, ya təsir altına tez düşməyin, negatif təmayüllərin qurbanı olmayın. Diqqətli davranın. Mühüm xəbər almaq, planlarınızı reallaşdırmağa imkan verəcək informasiyaya yiyələnmək şansları var. Tərəzi. Çətin və qarışıq emosional fonu olan gündür. Ağır problemlərlə qarşılaşaraq çətinliklərin fəsadlarının ağrısını çəkə bilərsiniz. Yaxınlarınızla fikir ayrılıqları istisna deyil. Sülhün münasibətlərdəki rəvanlığı qorumaq üçün haqlı olsanız belə güzəştə getməyi bacarın. Hər şey dərhal istədiyiniz kimi alınmayacaq, ancaq səbirli olacaqsınız və mütləq məqsədinizə çatacaqsınız. Biznesdə gecikmələr, bəzi anlaşılmazlıqlar və xoşa gəlməz təsadüflər ola bilər. Ancaq onlar sizi çaşdırmayacaq və planlarınızdan əl çəkməyə məcbur etməyəcəklər. Gün işləri qaydaya salmaq çoxdan diqqət tələb edən bəzi məsələlərin həlli üçün münasibdir. Köhnə işləri tamamlamaqla özünüzü daha inamlı hiss edəcəksiniz. Bəzi tərəzilər çox düşünmədən razılaşacaqları maraqlı təkliflər alacaqlar, xoş tanışlıqlar mümkündür. Bugün başqaları ilə yola getmək, onlara münasibət tapmaq xüsusilə asan olacaq. Bir neçə dəqiqəlik ünsiyyət daha əvvəl heç kimi sevməyən insanlarda belə xoş təəssürat yaratmaq üçün kifayət edəcək. Emosional aləminizdə kiçik qarışıqlıqlar ola bilər, bu da həyati təlaş içində ola biləcəyiniz deməkdir. Evinizdə və ailə həyatınızda qarşınıza çıxan hər hansı problemdən uzaq durmalısınız. Güclü olmaq və güclü görünmək istəyə bilərsiniz. Diqqətinizi cəmlədiyiniz müddətdə hər şeyin yaxşılaşma şansı var. Siz başa düşürsünüz ki, xüsusi bir seçim olmamalı və münasibətləriniz bu perspektivdən faydalanır. Daha dərin ehtiyaclarınız və istəklərinizlə əylənmək və əylənmək bugün diqqət mərkəzindədir. Özünüzü dərk edirsiniz və qaydalara əməl edirsiniz. Bununla belə siz çevik qalırsınız və özünüzə meydan oxumağa hazırsınız. Məqsədlərinizə çatmağınıza kömək edəcək gizli məlumatları üzə çıxarmaq artıq mümkündür. Şəxsi dəyişikliklərdən də müsbət rəy alacaqsınız. Maliyyə məsələləri uğurla həll oluna bilər, nağd pul daxil olmaları və sərfəli sövdələşmələr mümkündür. Şəxsi münasibətlərdə müsbət meyllərin təsiri də üstünlük təşkil edəcək. Həm köhnə, həm də yeni tanışlarla yaxşı yola gedəcəksiniz. Əvvəllər çox mehriban olmayan insanlar ünsiyyətdə təşəbbüskar olacaqlar. Yeni tanışlıqlarla bağlı gözləntiləriniz böyük olmasın. Söz yox, bugün tanış olduğunuz insanlar pis şəxslər deyil. Lakin onlar yaxın gələcəkdəki olaylarda və yaşamınızda ciddi rol oynaya bilməyəcəklər. Əqrəb. Çətin və qarışıq gündür. Əvvəlki vaxtlarla müqayisədə yaxın ətrafdakı insanların təsiri altına daha tez düşməyin. Az qala hər təmas emosional sınağa çevrilməsin. Həssas və sayıq olun. Heç bir səbəb olmadan insanların xətrinə dəyməyin. Günün başlanğıcı çətin ki, anlaşılmazlıqlar olmadan keçsin. Bununla belə bunlara görə üzülməyə ehtiyac yoxdur. Bu dəfə ciddi problemlər gətirməyəcək və kiçik problemlərlə tez məşğul olacaqsınız. Kömək üçün etibarlı müttəfiqlərə müraciət edə bilərsiniz. Ancaq yenə də səhər deyil, gün ortadan sonra yeni işlər götürmək daha yaxşıdır. Gün iş üçün çox əlverişli olacaq. Artıq tanış olan və tamamilə yeni olan işlərin öhdəsindən gələcəksiniz. Daha əvvəl başladığınız işi başa çatdırmaq üçün ciddi səylər göstərməli olmayacaqsınız. Vəziyyət yaxşı olacaq, həm köhnə müttəfiqlər, həm də yeni tanışlar sizə kömək etməyə hazır olacaqlar. Bugün iş kimi başlayan münasibətlər sonda dostluq və ya romantik xarakter ala bilər. Özünüzü mənəvi cəhətdən bərpa etmək istəyəcəksiniz. Sizi çətinə salan hər şeydən uzaqlaşmaq şansınız var, düşünürsən ki, həyat səndən doymuşdur. İstədiyinizə nail olmaq üçün bir az daha qətiyyətli olmalısınız. Siz yaxşı bilirsiniz ki, səbəblər üzərində hərəkət etməyi bacardığınız müddətcə hər şey yaxşılaşa bilər. Məsuliyyətləriniz nə qədər ağır olsa da, onların öhdəsindən gələ biləcəyiniz bir gündəsiniz. Detallara çox diqqət yetirirsinizsə və intuisiyanızın sizə rəhbərlik etməsinə imkan vermirsinizsə, nəticələriniz istədiyiniz qədər faydalı olmaya bilər. Xoşbəxtlikdən gün irəlilədikcə ailə məsələləri həll oluna və gücləndirici, yaradıcı yollarla birləşdirilə bilər. Siz ev işləri ilə məşğul ola, mebel və məişət texnikası,
Eləcə də kiçik təmir və ya daxili bəzək üçün lazım olan əşyaları ala bilərsiniz. Günorta işgüzar və şəxsi görüşlər üçün əla vaxtdır. Daha əvvəl anlaşa bilmədiyiniz insanlarla ortaq dil tapa biləcəksiniz. Bu bürcün sevgililərini romantik sürprizlər gözləyir. Alış-veriş və ya bahalı əyləncə vasitəsilə əhvalınızı yaxşılaşdırmağa can atmayın. Sadəcə pullarınızı boşuna xərcləyəcəksiniz. Yaxınlarınız sizə mənəvi dəstək olacaqlar. Bir şərtlə ki, sizi narahat edən məsələdən onları da hali edəsiniz. O xatan. Ev işləri çox vaxt alır. Ailə problemi düşündüyünüzdən də ciddidir və məsuliyyətli yanaşma tələb edir. Əfsuslar olsun ki, sizi bəzi problemlərin baiskarı hesab edirlər. Halbuki həmin problemlərin yaranmasında heç bir suçunuz yoxdur. İndi istənilən izahat effekt verməyəcək. Günün əvvəlində işdə böyük uğurlar əldə etmək şansı yaranacaq. Uzun müddət əvvəl əldə edilmiş təcrübə buna kömək edəcək. Onun sayəsində siz rəqiblərinizə qalib gələcək, yeni müttəfiqlərlə birgə hərəkətlər barədə razılığa gələ biləcəksiniz. Nağd pul daxil olmaları və sərfəli sövdələşmələr mümkündür. Qohumlarınız və ya digər yaxınlarınızla bağlı xoş xəbərlər mümkündür. Gözlənilməz səfərlər ola bilər, yaxşı alınacaqlar. Ən vacib işlərlə başlasanız, gün çox yaxşı keçəcək. Heç nəyi gözdən qaçırmayacaq, unutmayacaq və qarışdırmayacaq, əvvəllər çoxlarını çaşdıran problemlərin həllində yaxşı nəticə əldə edəcəksiniz. Xidmət sektorunda çalışan oxatanlar yaxşı pul qazanmaq fürsəti yaxalayacaqlar. İşi ünsiyyət müxtəlif insanlarla təmas tələb edən insanlar üçün çətin olacaq. Hərəkətlərinin motivlərini heç kimə izah etmədən müstəqil hərəkət edə bilən insanlar üçün gün çox asan olacaq. Şəxsi seçimlərinizə daha diqqətli olmalısınız. Siz həmçinin bilməlisiniz ki, balansları məcbur etmək sizə heç bir fayda verməyəcək. Yadda saxlamalısınız ki, şərtlərə uyğun hərəkət etməyi bacarsanız, hər şey yaxşılaşa bilər. Susmaq ehtiyacı paylaşmaq istəyi ilə ziddiyyət təşkil edə bilər. Qavrayışlarınıza inamın olmaması vəziyyəti daha da pisləşdirir. Əslində gün irəlilədikcə sizə sevinç gətirən mükəmməl layihə və ya təqib tapa bilərsiniz. İş və tapşırıqlar daha zövqlü ola bilər, əlinizdən gələni etmək istəyinizi ortaya qoyur. Tapşırıqlarınızdan və məsuliyyətlərinizdən həzz almağın yeni yolları maraqlı ola bilər. Durumdan çıxış yolu tapmaq barədə düşünün, təhsil, informasiya, məlumat, təcrübə almaq üçün əlverişli zamandır. Yeni informasiyanı dərhal əxz edin, məntiqli nəticələrə gəlin. Qərarlarınız yanlış olmasın. Nüfuzlu insanlarla təmaslarda diqqətli olun. Sizi qeyri-sağlam kariyerizmdə suçlaya bilərlər. Oğlaq. Ən kiçik amilləri, hətta xırda detalları nəzərə alın. Hadisələrin mümkün inkişaf məcrasını təxminləməyə çalışın. Uzun müddətli planlaşdırmada rəqibləri üstələməyə can atın. Sizdən yardım və məsləhət istəyirlər. Nüfuzunuzu artacaq. Günün əvvəlində diqqəti ciddi məsələlərə cəmləmək çətin olacaq. Söhbətlərdən, əhəmiyyətsiz mübahisələrdən, eləcə də həll edilməli olan bəzi xırda işlərdən yayınmalar olacaq. Amma zaman keçdikcə müsbət tendensiyaların təsiri artacaq və məqsədlərinizə çatmağın asanlaşdığını hiss edəcəksiniz. Şübhəsiz ki, bacarıqlarınız və istedadlarınız üçün gözlənilməz istifadə sahələri tapılacaq. Ola bilər ki, tezliklə sizə maraqlı nəsə təklif olunsun. Onlar sizin diqqətinizdən şad olacaqlar. Yeni işlərə başlamaq üçün əla gündür. Başqalarının çətin saydığı işlərlə məşğul olmaqdan çəkinməyin, ulduzlar uğur qazanacağınıza söz verir. Uğurlu təsadüflər mümkündür, bunun sayəsində ciddi problemlərdən qaça, vacib bir məqsədə ən qısa yolu tapa bilərsiniz. Bugün özünüzü yaxşı hiss etdirəcək və şəxsi inkişafınızı dəstəkləyəcək hərəkətlər, araşdırmalar, görüşlər və araşdırmalar edə bilərsiniz. Tərəfdaşlığınız və iki tərəfli münasibətləriniz çox müsbət imkanlar gətirəcək. Özünüzə baxın və irəliləyişinizə baxın. Zehni fəaliyyətləriniz müsahibələrdə sizi yüksəldə bilər. Sevgi həyatınızda yeni səhifə açılır, günün birinci yarısı sakit keçəcək, ikinci yarısı isə şübhəsiz ki, narahatlıq və həyəcan üçün səbəblər gətirəcək. Bu zaman bir çox oğlaqlar üçün əsaslandırılmış qərarlar qəbul etmək çətin olacaq.
Həddindən artıq emosiya və ziddiyyətli istəklər olacaq. Sadəcə gözləyin. Ən yaxşı şəkildə necə davam edəcəyiniz tezliklə aydın olacaq. Peşə fəaliyyəti müstəvisində qələbələr və uğurlar istisna deyil. Müxtəlif motivlər və ehtiyaclar müvəqqəti olaraq qarşı durma və etibarsızlıqlar yarana bilər. Özünüzü tərbiyə etmək indi o qədər də asan deyil. Xoşbəxtlikdən gün irəlilədikcə enerjilər eyni zamanda rahatlıq və tanışlıq istəyinizi və bir az həyəcan ehtiyacınızı təmin etmək üçün unikal və ya yeni bir yol tapmaq üçün mükəmməldir. Əylənməyin və özünüzü ifadə etməyin yeni yollarını kəşf etdikcə perspektiviniz inkişaf edir. Şəxsi həyatda isə irəliləyişlər və yaxşılığa doğru dəyişikliklər ehtimalı azdır. Hisslərinizi araşdırın. Kiçik problemlər sizi təlaşa salmasın. Tələskənlik etməyin. Yaşananları anlamağa çalışın. Belə baxış və davranış narahatlıqların əsl səbəbini anlamağa yardım edəcək. Dolça. Ehtiyatlı və həssas davranın. Bugün yol verəcəyiniz səhvlər peşə fəaliyyəti müstəvisində problemlər yarana bilər. Yalnız kollektivin həll edəcəyi problemin öhdəsindən tək başına gəlməyə çalışmayın. Etibarlı və zəhmətkeş yardımcılar seçə bilərsiniz. Uğuru müttəfiqlə bölüşməli olacaqsınız. Narahat olmayın, irəliləyin. Gün işgüzar ünsiyyət üçün əlverişli olacaq. Vacib danışıqlar yaxşı keçəcək, yeni müttəfiqlər və köməkçilər tapacaqsınız. Əvvəllər həmkarlarla və rəhbərliklə anlaşmaq çətin idisə, bugün danışıqlar aparmaq şansınız olacaq. Əməkdaşlıq üçün qeyri-adi təkliflər mümkündür. Cavab verməyə tələsməmək, bütün müsbət və mənfi cəhətləri ölçüb biçmək lazımdır. Lazım olan hər şeyi yaxşı yadda saxlayacaqsınız. Tədqiqatla məşğul olan, məlumat toplayan və təhlil edənlər üçün də gün uğurlu olacaq. Ev və ailə həyatınızdakı problemlərlə yaxından məşğul olmaq məcburiyyətində qala bilərsiniz. Mövcud öhdəliklərinizə yeni öhdəliklərin əlavə olunacağı ehtimalı var, çox stresli hiss edə bilərsiniz. Məqsədlərinizdən kənara çıxmadığınız müddətcə hər şey ümumiyyətlə yaxşılaşa bilər, günün əvvəlində başqalarının iradlarından narahat olmamağa çalışın. Bu zaman xüsusilə həssas olacaqsınız və hətta tamamilə tikansız ifadələrə də həddindən artıq sərt reaksiya verə bilərsiniz. Müstəqil işə diqqət yetirmək daha yaxşıdır, bunu yaxşı bacaracaqsınız və əhvalınız dərhal yaxşılaşacaq. Hələlik, zehni və fiziki enerjilərin bir-birinə uyğun olmadığını düşünün və özünüzü stresə salacaq qədər çox şey gözləməmək üçün əlinizdən gələni edin. İndi tarazlığı axtarmaq ən məntiqli şeydir. Xoşbəxtlikdən gün irəlilədikcə təbii olaraq əlaqələrə, ev həyatına və yaşayış vəziyyətlərinə yeni enerji və həyəcan yeridirsiniz. Romantik görüşlər, dostluq görüşləri və bəzi ailə tədbirləri üçün uyğundur. Gözlənilməz hədiyyələr ola bilər, sizi çoxdan bəri narahat edən məsələni sevdiyiniz insanla müzakirə edin. Mürəkkəb söhbətə başlamaqdan çəkinməyin. Eşidəcəyiniz sözlər sizi sevindirəcək. Balıqlar. Qohumlarla əlaqələr daha da sıx olur. Ailədəki məsələləri həll edərkən hamını təmin edən variantı tapa bilərsiniz. Sevdiyiniz insanla münasibətlərdəki harmoniya sizi razı salacaq. Günün başlanğıcı sizi yeni imkanlarla sevindirəcək. Onların heç birini qaçırmamağa çalışın. Çətin tapşırıqları tərəddüd etmədən yerinə yetirin, uğur qazanmaq üçün necə hərəkət edəcəyinizi tez başa düşəcəksiniz. Əgər ehtiyacınız olsa, kömək tapmaq çətin olmayacaq. Sizə vaxtilə vacib xidmətlər göstərdiyiniz insanlar tərəfindən dəstək veriləcək. Gəzinti və istirahət səfərləri dostlarla söhbət etmək üçün uyğundur. Sizə əziz olanları sevindirməyə çalışacaqsınız, eyni şəkildə cavab verəcəklər. Biznesdə təşəbbüs göstərin. Yeni ideyalarınız varsa, onları dərhal müttəfiqlərinizlə paylaşın, həm yaxşı məsləhət, həm də dəstək alacaqsınız. Bəlkə də əvvəllər təkcə sizi deyil, həm də bir çox dostunuzu çaşdıran problemlərin uğurlu həlli mümkündür. Sahibkarlıq fəaliyyəti ilə məşğul olan balıqlar üçün yaxşı gün olacaq. Ayın ilk günü araşdırma və kəşflərdə daha sağlam və möhkəm addımlar ata biləcəksiniz. Vəziyyəti öz xeyrinizə çevirmək üçün lazım olan hər şeyi etməyin yollarını axtarmalısınız.
Səhvlərinizi geridə qoymağı bacarsanız, hər şeyin yaxşılaşacağı ehtimalı var. Şifahi ifadələrdən istədiyiniz kimi faydalanma şansınız var. Xırda şeylərə görə narahat olmamağa çalışın. Qəfil şıltaqlıqlar yəqin ki, bugün əsl ehtiyaclarınızı əks etdirmir. Xoşbəxtlikdən gün keçdikcə köhnə problemləri idarə etməyin yeni yolları təbii olaraq ağla gəlir. Davam etmək və sərbəst hiss etmək istəyi güclüdür və bunun üçün ağıllı yollar tapırsınız. Günün əvvəlində kifayət qədər çətin olacaq, amma zaman keçdikcə əhvalınız yaxşılaşacaq, özünüzü daha inamlı və sakit hiss edəcəksiniz. Romantik görüş təəssüf hissi yaratmayacaq, alış-veriş üçün pis gün deyil. Səfərə yollanmaq olar. Amma unutmayın ki, səfər nəzərdə tutduğunuzdan artıq vaxt alacaq. İşgüzar danışıqlar üçün əlverişli gündür. Digər, unutmayın ki, əldə edilən anlaşma və razılaşmalar müvəqqəti səciyyə daşıyır. Əgər özünüzü fasilələrdən məhrum edirsinizsə, düşünün ki, canınız yanmış ola bilər və sağlam qaçışlar axtarmağın vaxtıdır. Enerjinizdən istədiyiniz kimi faydalanacaqsınız, problemlərin və çətinliklərin tədricən arxada qala biləcəyi gündür. Evdə hər şey rahat olmayacaq, amma hətta burada da siz qayğı göstərdiyiniz insanlarla yaxşı münasibətlər saxlamaq üçün bir yol tapacaqsınız. Nə qədər ki, heç bir səhv etməsəniz, çox problem olmayacaq. Balanslı olmağa davam etməlisiniz, əhval ruhiyyənizə diqqət yetirin. Bugün bəzi xırda hadisələrə həddindən artıq sərt reaksiya verək, kiçik anlaşılmazlıqlara görə əsəbləşə bilərsiniz. Bir şey səhv getsə belə, təmkini və optimizmi qorumaq vacibdir. Gözlədiyinizdən daha çox işləriniz olacaq və haradan başlayacağınız dərhal bəlli olmayacaq.